Delta ştamı ilə əlaqəli qeyd etmək istəyirəm. Biz Delta ştamının sekvenləşmə metodu ilə Azərbaycanda aşkarlandığı zaman mətbuata məlumat vermişdi. Virus infeksiyalarında mutasiyalar baş verdiyi zaman bu yeni proses deyil də, bu bütün virus infeksiyalarına, xüsusən də kəskin respirator xəstəliklərə səbəb olan infeksiyalarda bu aşkarlandığı zaman bu adətən mövsümü xarakter daşıyır. Yəni Delta ştamı dediyimiz, yəni xüsusi sürə ilə yayılan bir ştam olduğundan biz onu Azərbaycanda aşkarlayandan sonra biz artıq epidemioloji olaraq bilirik ki, hal-hazırda respublikamızda yayılan ştam Delta ştamdır. Bir şey də qeyd eləyək ki, Delta ştamın belə deyək, xəstəliyin aparılmasında, kliniki olaraq müalicəsində, yanaşmasında heç bir fərqi olmadığı üçün hər bir xəstənin məhz bu Delta ştamıdır ya Alfa ştamıdır təyin olunmasında kliniki əhəmiyyət yoxdur. Bizim üçün xəstənin klinik vəziyyəti önəmlidir. Yəni xəstəlik ağır gedişatdımı ya yüngül gedişatdımı. Amma elmi və epidemioloji olaraq bəli biz düşünürük ki, hal-hazırda Azərbaycanda yayılan ştam əksər hallarda bu məhz Delta ştamıdır və məhz Delta ştamının səbəb olub ki, belə sürətli şəkildə bizdə kəskin bir artış müşahidə olundu. Çox sağ olun, Yaqut xanım. Son rəqəmlər bu Delta ştamı ilə bağlı tədqiqat olmuşdu və tədqiqat göstərdi ki, 94% Azərbaycanda yayılan ştam Delta ştamıdır. Və Yaqut xanım dediyi kimi də məhz buna görə də sürət kəskin artıbdır. Delta ştamının digər ştamlardan fərqi ondan ibarətdir ki, o daha çox yoluxdurucudur və 30%-dən çox yoluxdurucu artır və ona görə də bu sürətlə yayılır.